var. Ay evlerinde balaca bala böden neneler. Bir baxın bu süt əmər balalara, nenelerin kucaklarındadılar. Neneler bu balalara əzizlik edirlər, başlarına dolanırlar. Amma ruba bir baxdı dörbərinə. Bir baxdı dörbərinə, bax mənə qulaq as. Bir baxdı xeymələrə, bir baxdı dörbərinə. Ucadan dedi Əbəlfəz, yandı bala. Yandı bala. Gördüler Rüqeyye kaça kaça geldi bala bala. Ucadan dene ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Dua edirəm tamam xəstələri, ola ki benim sesim eşidirlər. Xuda and verdim Əli Əsgərin ağlamağına. And verdim rubabım balalay naləsinə. O xəstələrə şəfa inayət elə. Ay xanımlar, ay Zeynəbə ağlamağa gələnlər. Siz də Zəhraya xatir, Zeynəbə xatir gəlmisiz bura. Ağlı ağlı ediyorsun rubab ağlama. Dene ya Hüseyin. Oğul, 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 oğul. Kasteleri de yad ile ha. Ama bir tedat neneler var. Bir tedat neneler var. Ki uşaq həsrətindədirlər. Onların uşaqları olmur. O nənələri də yad elə. Rubab gördü də əlac olmadı. Əli Əsgər biyol əllərin atır nənəsinin sinəsinə. Biyol gəldi Əli Əsgərin əllərin bağladı. Nəniyə çox çətin olar, çox çətin olar. Balaca uşağın əllərin bağlayasın. Dedi oğul küsmüsən. Küsmüsən məndən demişdim ağlama. Oğul dırma dırnaq sinəmi çox dağlama. Dene ya Hüseyin. Dırma dırnaq sinəmi olmadı ha, əlimi qozlayacaqsan deyəsən. Bir ucadan dene ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Mən də belə deyirəm ya Hüseyin. Bu xanımlar gəliblər sənə ağlayalım. Bu xanımlar gəliblər sözlərin sənə deyalım. İndi bir sözüm var İmam Sinaya. Bir uzadan ki nə denə ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Zehnimə sar bir altı aylık balan ola. Bir baletən şağın ola. Susuz ola. İmam buyururlar belə Əli Əsgər anı qozadı göyə. Dedi Ləşkər. Ləşkər mənlə cəng eləsən bu balanın günahı nədir? Bu balanın günahı nədir? Bu balanın günahı nədir? Balam yandı susuzda. Nənə baxır. İndi bu uşaq istəsə ağlasın. Hamıdan qabaq uşağın nənəsi ağlar.
ağlayanda hamıdan qabaq nənə sağla. Baxın görün Kərbəla çölündə, görün Kərbəla çölündə bir yol. Rubab necə dedi, lay lay lala. Oğul küsmüzən, məndən demişdim ağlama. Gəl güzəşd et, buz işə yol bağlama. Əli vırma dırnaq sinəmi çox dağlama. Ucadan denə ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. O balecə bala oxlan. İmam, İmam o balecə balanı xeymənin danısında bir yer qazdı. O balecə balanı bir yol qoydu qumların altında gəlir xeymələrə. Bir bədən gördülə Zeynəb, qaça qaça gəldi Hüseyn, hanı bala. Dedi Zeynəb, zülm oxi əsqərimi qanə boyandırdı bacı. Yandım Allahım, qan verib su yerinə, əşkimi oxlandı bacı. Amma Zeynəb, sənə and verirəm nənəmin ismətinə, rubabə demə nələr oldu. Bala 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 mı? İndi bir ol nənələr deyə bilərlə məndən yanəm. Gəlin bir hamımız bir lay lay çalaq bu balalara. Lay lay əli, lay lay. Yenə hamı desin, lay lay. Sən sən kimin əvəzindən deyirsən, rubabın əvəzindən deyirsən. Bu qəyyət olma səslə. Lay lay əli, lay lay, lay lay, lay lay. Bir də denə. Lay lay əli, əli, lay lay, lay lay. Lay lay balam, lay lay, lay lay əli, lay lay. Əziz cündi cüməni, inşallah imam zamanımız gələr. Şiələrin gözlərin roşən elər. Bir bəndidən icazəlləm hamızdan, bu balecə balaların nənələrindən, bu sütəmər balalara xatir. Bir bənd Əbülfəz rozə soxuyərəm, ay ağlayan, ay Əbülfəzlə deməli sözlər olanlar. Allah-u Ekber. İmam xeymələrdən ayrılanda ucur balalar getdilər Əbülfəz qabağına. Əbülfəz xeymələrdən ayrılanda belə ucur balalar qaçdılar. Gəlin bura, gəlin bura. Qaçdılar, yapışdılar Əbülfəz damənində. Belə yazırlar. Qaçdı, yapışdı Əbülfəzlün əlindən. Dedi, əmo, mən susuzam. Dedi, qızım, eyb eləməz, dayan, dərəm, indi sənə su gətirirəm. Deyirlər, rüqəyyə dayandı xeymənin qabağında, elə baxır meydana. Amma bir bədə gördülər, rüqəyyə ağladı. Əmələ bəni Haşim yıxılanda yerə çətin-tərin ləhələsi boldu. Ağlıya-ağlıya dedi Rüqəyyə, yolumu gözləmə.
Canım bana. İndi bir ol elimi kozacıya. Ay el yaskara demeli sözler olanlar. Ay müşkil olanlar, giriftar olanlar. Abülfezin adını cadatlar ya. Her yanda dayanmışsan ustadan dene ya Abülfez. Ya Abülfez. Ya Abülfez. Nesalüke Allahümme ve nezûk. نسألك اللهم ونسألك باسمك العظيم العظام وبحرمة زينبنا وبحرمة مولانا وبحرمة زهرانا خدا بزت وفاتي Bu matemi seyyid-i şehadan elimizden alma. İzzet ve hatir. Bu neneler iki evlerinde şiye bala bödünler. Bu neneler Hazreti Zehra ile meşhur ile. İndi bir takdim edeyim. Böyücümüz, azizim, serverim, Hasidela'dan istifade edeyim. Elbi kozacıya yabnal hasan yabnal hasan ağlı ağlı sesle yabnal hasan yabnal hasan bir de dene yabnal Yabnal Hasan Ya Zabihem minel kafa Hüseyin Perverdigara El Yeskara'nın ihtiramına andı bir ruh Bize ahirin meherren karar verme İzzet ve khatir, azamet ve khatir Öz sevdiklerimin ihtiramına khatir perverdigara El yeskerin muhabbetin ürünlerinde bundan da çok ile Perverdigara Nığın nimetleri elimizden alma Muhabbeti Kur'an-ı ehlimizden alma Kudaya o neneler ki bize İmam Hüseyin kafasını tanıttırıklar O neneler ki bize elimizden yapışıklar Bak bura İmam Sensin'in nenesi bu tür olar. Ağlar, bakar, ağlıya ağlıya, gözünün yaşı damar, sütüne uşak hem süt içer. İzzet ve khadir, azamet ve khadir, Hudaya. Dubara arz edilen, ahirin seneyi ve herren bize karar verme. Bin nebiyye ve alih ve bil fatihati me'an. Salavat.